Biri Şoygu'daydı, biri Gerasimov'da, biri Putin'de. Putin məntiqin pozulması nəticəsində texniki baxımdan nüvə silahının düyməsinə basa bilər. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı hərbi psixoloq Azad İsazadə deyib. Hərbi psixoloq bu silahın atılması üçün keçilməli olan proseduru və mexanizmi haqqında az yerdə bilinən həqiqətlər barədə danışıb. Yəqin ki, paranoyadan bir gün danışa bilməli. Çünki paranoyanın belə deyək də elementləri görünürsə də amma tək paranoya yox, məntiqin pozulması nəticəsində texniki baxımından o qırmızı knopkaya basa bilər. Amma istəyirəm ki, mexanizmi biləsiniz, o çimadan bir dənə deyil, o çimadan üç dənədir. Biri Şoyqudadır, biri Gerasimovda, biri Putin'də. Putin onlara əmir verməlidir və hələ üçü bir yerdə də o knopkanı basandan sonra o əmir getməlidir konkret o nüvə raketlərə ya da sualtı qayıqlara ki, hardan bu raketlər buraxılacaq və orada da xüsusi kodlaşma var. Deməli, raket belə qərar qəbul eləməklə raketi buraxma müddətində hardasa şərti götürsək 3-5 dəqiqədir və 3-5 dəqiqədən minimum 4-5 nəfər iştirak eləməlidir. Və ümid edirəm ki, birinci adamın beyni pozulubsa və bu belə qərar qəbul eləyəcək, o qalan 2-3 nəfərin arasında bir ağıllı insan yəqin ki tapılacaq. Amma təhlükə qalır.